Nəfs öz işini əzalarla görür. Göz, qulaq, dil yalan danışır, harama baxır, pisəqü pisliklərə qulaq asır. Çün əzalarla işin görür adətən əzalardan başlamalsın. Allah nəyi haram deyib uzaqcaç. Nəfsin ədəbi bundan başlayır. Məsu buyurur. Əhsanul ədab məkəffəke anil məharim. Ən gözəl ədəb nöqtəsi başlandığı nöqtədəndir, haramlardan qaç. Haramdan qaç. Əzələləri haramlardan qoruyun. Qoruduqca insan nə olacaq? Nəfsi hədd-nəfsə nəd qoyacaq? Hədd qoyduqca da digər mövzular səhmala düşəcək. Ağıl, qəlb, təxəyyül, xəyal güvəsi.